Bugün sizlere Azerbaycanlıların da çok sunu sevdiğim, benim de en sevdiğim maşını tanıtacağım sizlere. Ve karşınızda Niva Urban. Yuvalar deliler indi. Demeli bu da bizim Niva Urban'ımız. Bunu bir tane şöyle çıkardılar. Rengi kırmızıdır. Biz birazdan bunun rengini değişeceğiz. Bir kapılarını açım. Ele bakak. Demeli bu bizim bagajdı. Çarşı deyirəm burada bir tane bazuk olsaydı. Bazuka. Bazuka. Piyaner idi deyirsən, o piyaner bir tane böyle geçe basovka var. Ama bagajı geçeydi, hoşuma geldi, genişliği yani, eynidir. Burada niye piyaner yoktu? Orada niye piyaner yoktu bak. Bu ne elemsizdi ama niye piyaner yoktu? Hoşuma gelmedi, bu sohbet hoşuma gelmedi. Demeli bu da içi, telefondan göstereyim. Bu içi, bu Priora roludu. Priora rolunu koydular. Biraz farklı olup. Keşke yine fiyat rolu olsaydılar. Raz dakikalar. Aa bir dakika. Aa ne güzel fikirləşiblər. Baxın, kapı açıqdır, kapının... Kapı açıqdır səsi gəlir, hani... Bəzi maşınlarda qapı açılanda o səs gəlir. Yəni tam başa sala bilmirəm ama bax çox qəşəng düşünüblər onu. Çox xoşuma gəldi. Biraz da yaxına girək. Buna doğru. Telefona yaxından baxma, gözün qara olur. Biraz da yaxına gəldik. Deməli, yəni çox da bir şey yoxdur. Paxlava salon. Oo, bunu deyəsən Azərbaycanlılar idi. Paxlava salondur. Deməli, bu da motorxana. Motorxanadan çox da başım çıxmır ama yəni başa düşənlər görsün, baxsın deyə açıram. Bu deyəsən su batokudur. Düzgüyə su vurmaq üçün. Yəni su basıqından başqa mən heç bir şey başa düşmürəm burada. Neyse getdik. Təbii ki gedirik yenə Məhəmmədin yanına. Maşın iki təkər qalxır ama çox çətin qalxır. Azərbaycanlıların təzə elədiyi bir Niva maşını var. Bir də Moletti maşını var. Yüklədim, keşke yükləməsəydim yəni. Çünki çox pis idi. Yəni Niva belə gedirdi də, yəni nətər deyim. Məsələn Niva belə getmək yerinə belə gedirdi. Niva Urban, niye iki dəfə Niva Urban yazıblar, bilmirəm. Armoru keçirik, tornuzu keçirik, motor. Motoru da yüksəltməyəcəm. Çünki motoru və tornuzu yüksəltdiyim, yox tornuzu kes, motoru yüksəltdiyimdə Moletti modundan danışıram. Hətta bu Niva üçün də keçərlidir. Motoru artırıram, iki təkər qalxmır. Ona görə motoru keçirəm. Siqnal da keçirəm, ışıq da kesmirəm. Işıqlar, təbii ki, X10. Işıq görsənmir, nömrə dəyişilmir. Rus nömrəsidir. Spray. Deyirəm bəlkə bunu mat göy edim. Yox lan Niva. Ya qaraya baxıram. Qara mat pis deyil. Mat ağ. Yox lan Niva rəngi göydür. Pasatkanı təbii ki yüksəkdə tutaq. Bunu keçirik. Turbonu da keçirik. Təkərlər. Bunun indi Urban olduğuna görə təbii ki təkərlər başqa cürdür. Bunu dəyişək. Bu Niva Urbanlarda çox vaxt takılan təkəri tapmaq istəyirəm. Görüm əgər tapa bilsəm. Birə-birə eynisini tapdım. Bunda da birə-birə eynisini tapdım. Keçən səfərki Mazda videosunda disklərin eynisini tapmışdım. Niva Urban'ın da tapdım. Aa, böyle bir şey ola bilməz. Bu GTA 5'de bütün hər şeyin diskləri var. Bu rəngin ağ eləmək istəyirəm ama. Həh, ağ eləyək. Şu, al. Bu da sən Niva Urban. Düzgüləri də qapqara eləyirik. Və çıxırıq. Birə-birə eynisi oldu diski. Şəklini də göstərəcəm. Onsuz da çoxunuz bilirsiniz. Yəni, Niva həvəskarları bilir onsuz da bu diskləri. Ama yine de şeklini göstereceğim. Demeli çatışmayan tek bir şey kaldı. O da tabii ki Peridok. İndi ise Peridok'u eləyək. Ve karşınızda Peridoklu Niva Urban. Bir dakika, çatışmayan tek bir şey var. Eğer Niva sürürsünüzsə bu olmalıdır. Demeli səbirə gedir. Bu satış dediğinle olmadı ama bir idare edirik. Ben de tam təsbir səbirə bilmirəm ama neyse. Normalde bunun qarası olmalıdır ama mende de ağı var. Neyse, ala girdim. Təsbih çevirməyi bilmirəm ama hatta düz mü çevirirəm, səhv mi çevirirəm, heç onu da bilmirəm. Neyse, bunu qoyuq yerinə. Bunu qaldırmağa çalışacağım baba. Hop. Yo, qalxmır. Bu qalxmayacaq deyəsəm bugün. O, iki maşının arasına geçsin. Bir dən biləyirsən, yenə olmaz. Franklin əlini səhv tutur, belə tutmamalıdır, belə tutmalıdır. Hop. Bunun sürətini zaten yoxlamayacağım çünkü lazım da değil. Bundan ancaq yani belə.
kanala abone olup like atmayı unutmayın. Sağ olun.